Hayatının beş xil soğusu. Mark Twain. Meyli xoşallıq, muhabbet, şöhret veya ki baylıq merdivi bolsun, onlar mängüllük reallıqdaki azab, kayğı, arnumuz ve muhtaclıqının türlük niqablardan başqa nəsəməz. Birinci. Hayatının sübhisi de acayip güzel bir pərişdə sevdini elib gəlgəc şundaq dedi. Bu sizge elib gəlgən soğad, arsidin pəqat bir nılı tallan qalğını qaldırıb qoyun. Əqil bilən tallan hə? Yine tekrar eytay ki, əqil bilən tallan. Çünki bunların içi də pəqat bir ilə qimmətlik. Bu yədə şöhrət, muhabbət, baylıq, xoşallıq, ölüm qatarlıq, bəş türlük soğad bar idi. Yaş hayat əqil bilən tallaşqı taqat qılmadı və şundaq dedi. Bu haqda oylanıb getişinin nə hacıdı bolsun? O şundaq dedi də xoşallıqını elib getdi. O öydən çıxıbla dünyadaki yaşlıqıqa xoymı yarışıdığan cimik huzurunun təmini tetişqi başladı. Qandaqlı bulmuşsun, hayattaki hər qandaq huzur asta-asta adəmini ümitsizləndirdi. Ən axırda onun heç bir təmi mi qalmaydı? O, hər qeydim qoğuzurunun özünün mazaq izasığı taşlab gitib qalqallıqını gördü. Axırda o özügə. Mən bu yıllarını tolumu ısırap qıbdı mən. Heylik soğatlarını yeni bir qeydim tallaş imkanı idim bolsaydı, cəzmən əqil bilən tallaydım, dedi. Pərişdə yeni sevdini elib peyda buldu. Tört tal soğat qaldı. Aql bilen tallan. Qaran, vaqt uçqandak ötüb atıdı. Esinizde bolsun, aql bilen tallan. Bularının içi de pekat bir sılı qimmetlik. Qaran hayat uzaq oylanıp getdi. Andın muhabbetini elib getdi. O, şu peytlerde pärişdinin köz çanaqlarda lığırlap durgan iki tamçı yaşqa dikkat mi qılmadı. Uzaq yılladın kiyin, o er qup quruq, yalğızlı quşqa etib durgan öyde cesed sandıqının yanında gəmgin oldurdu. O, ümidsiz halda özü gedirdi. Onlar həmisi beni taşlap getişdi. Bir-birləb getişdi. Mana, mən ən söyüdüğün axırqı insan bu yerdə yadudum. Mən bu xil azabqa qayt-qayt bərdaşlıq verib gəldim. Söygü, o bir xiyanət sodigər. O, mağaz etib getken her bir saatlik bəxt duyğusu üçün mınlarca saat azablıq bədəl tölüdüm. Ah, onun lənətlər bozum. Üçüncü. Qaydı tallan. Üçüncü mərdə pərişdə yeni sevdini elib kəlgəc bunu şundaq dedi. Ötgən yıllar sizgi əqıla taqıldı. Əlbəttə şundaq buluş gerek. Qaran, əmdə üç tallı soğad qaldı. Sözümünü əs tutdum. Bunun içi de pəqat bir sılı tallışınızı ərziydi. Ehtiyat bilen tallan. Bu qetim bu ər bir haza oylanıp getkendin keyin şöhretini elib mağdı. Pärişdim o, onun bir bəs qarab durğandın keyin çoğun bir uxsınıp gitip qaldı. Aradan bir qancı yıllar ötkendin keyin pärişdə yeni pärişki düşdü. O, heliq ərinin arqısını durup, onun şəpəx nuru astıda təyisiz xiyal qıbatqallıqını gördü. O ərinin şutabda nemiləni xiyal qıbatqallıqını tamamen bilələydi. Mənim namım dünyanı bir aldı. Məni maqtaşla iğızladın çıqqanda, qoya məyin şəmaldək məni məstuş qıldı. Bıraq, bu məyin şəmallar nə qədər tezli ayaqlaşqanı? Onun arqısıdınla həsət xorluq, haqarətlər, pitnə və töhmət, andın keyin öçməllik və ziyankeşlik qılışlar başlandı. Ən axırda onlar məni məsxir qılışdı. Bu şöhrətnin müqəddimisi bolsa, şöhrətnin dəbni mürasimi dəl ulanın mağa iç ağrı tişi idi. Hey, için işliqi hayat.
ichinishlik va azoblik shohrat. Sen faqat haqorat, kamsitish va ich og'ritish nishon ekansan. 4-chi. Yana tanlash fursatingiz bor. Farishtaning ovozi yana anglandi. Faqat 2 tanlov so'g'at qoldi. Lekin umidsizlanmang. Men aldınki her qaytimda sizge bunun içinde pekat birli kımmetlik, pekat şul tanlaşanızı arzıydı o demegen miydin? Mana, o hele hemmo sevdimdi ba. Baylık demek, küş demektir, közüm kur bolsun, dedi hele qar bu qaytim. Men xajlişim, ısırap qilişim, özümni köstişim gerek. Bəri bir bu hayatının heç bir kımmeti yok o axır. Üstümden külgen, beni pəski ögellerinin köz aldımda, meynet yer üstünde övmülüp yürgünlü köygüm bak. Onlarla bana həvəs bilen bakkan közlerden qana ət tapı mən. Mən kişiler qadırlaydıqan varlıq əşəmətni, xuşallıq ni, havayı həvəsləgi nail buluşum gerek. Mən setivalı mən, həmmini setivalı mən, hörmətini setivalı mən, qayıllıqını setivalı mən, hayrallıqını setivalı mən, etiqatını setivalı mən. Bu rəzgi dünya berələydiğən barçı yalğan şan şərəblərinin həmmisini seti olu mən. Mən nurğun vaxtımını qoldum berib qoydum. İlgiri bəhin açarlarını tallı vabdı mən. Amma mana yeni pürsət berin. O vaxtda mən bəhinadan idim. Közümge çelik qınla tallı idim. Qısqığını 3 yıldan keyin axırı bu günləmi yetib gəldi. Helqə ər bir əbcəxla bas astıda tolumu avarı bir halda ulduraddi. Onun gözleri ulduruşup ketken, akırgan çaşları rəssiz, üstü başları gheribani idi. O, koladiki ketip ketken bolku parçasını ağızıq salgaç uduraddi. Həmmisi qağış tekür soğadla. Həmmisi Adem əhmək qıldığın nəsilə. Həmmisi oldun bilən həl berilgən yalqalla. Onlarının həmmisinin isimleri xata. Hemmisi şunda hata atalgan. Nədim soğukat bolsun. Hemmisi qarısıken o. Meyli xuşallıq, muhabbet, şöhret veya ki baylıq mertibi bolsun. Onlar mängülük reallıqdiki azab, kayğı, arnumuz ve muhtaclıqının türlük niqablardan başqa nəsəmiz. Perişte toğru etibdi. Onun sevdiği nərslər içində fəqat bir ala qımmətlik qağınları tallışımıq ərzməydikin. Mən əmdi həqiqi düşündüm. Əşi qımmətlik, sab və vücudumdaki azabını taratqıçı, məni əqildarlıq və həvəslərinin arınılmışları bilən qayğı əsərdlərdən xalas qılıb, əşi məngülük küşsiz uyku qoynada aram aldıralaydıqan əngüşlər bilən seliştirğanda, başqaları nə qədər ərzməz, nə qədər biçar nəsləhə, Mən onu verim. Mən bizar buldum. Mana məngülük tinişlik gerek. Perişte yine tüt türlük soğukat elib geldi. O, bu qedim ölümlü kəmək gelgen idi. O, hilaq kisige şundaq dedi. Mən ölümlü bir anının yürek parısı gibi edim. O bir ösmür. O, heç nəsini bilməydi. Fakat bana şeksiz işin idi. Şuna bu soğukatını mən onun atallab bədim. Lekin siz onda qəməz. Siz əzəldən mənim atallab verişimini tələb qılmadınız. Oh! Dəb toğlu vətdi helik kişi. Mən nemi digən hamaqıda? Ondaqda bana nemi qaldı? Əslədə siz erişki tegişlik, əmma teki erişmigən soğukatdı. Başqalar xalığınca haqarət qılsı boli verdiğən qeyriliq.